Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Ötən gecə Yevlax səmasında güclü partlayış baş verib. Sfer Azapaya istinadən məlumat verir ki, sosial şəbəkələrdə bu barədə çoxsaylı məlumatlar paylaşılıb. İstifadəçilər partlayışdan sonra Yevlax rayonunun böyük bir qismində elektrik enerjisi verilişinin dayandırıldığını, rayonun qaranlığa qərq olduğunu yazıblar. Bundan əlavə, bəzi istifadəçilər isə Yevlaxa raket atıldığı, Azərbaycan hava hücumundan müdafiə qüvvələrinin onu səmada vurduğunu iddia ediblər. Səhər saatlarında verilən xəbərlərdən aydın olub ki, partlayış gecə saatlarında elektrik enerjisi naqillərini ildırım vurması nəticəsində baş verib. Bununla bağlı yayılan rəsmi xəbərə əsasən gecə saat 03:55 radələrində güclü ildırım çaxması nəticəsində Yevlaxı elektrik enerjisi ilə təmin edən naqillərə və elektrik avadanlıqlarına ciddi ziyan dəyib. Rayon Fövqəladə Hallar Komissiyasının nəzarəti altında Yevlax Elektrik Şəbəkə Ənin əməkdaşları tərəfindən elektrik enerjisinin verilməsinin qısa müddətdə bərpa edilməsi üçün işlər davam etdirilir.